Salam, mən bu gün sizə kompüter necə sürətləndirməyi öyrədəcəm. Düzdür, e, kompüteri əsasən sürətləndirmək üçün onu tez-tez abnavleynə və hər 6 aydan bir format atmaq lazımdır. Lakin e, ondan əlavə də şərtlər var ki, biz onu edərək kompüteri sürətləndirmiş oluruq. Məsələn, mən indi sizə e, bir proqram göstərəcəm. Baxın, bu proqram e, gözəl bir proqramdır və kompüter şifrələndirmə üçün əsas alətlərdən biridir. Lakin mən sizə başqa bir üsulla göstərəcəm və diqqətlə baxın. Bax. Bir text document yaradırəm və burada bir bunu yazırıq. my string bərabərdir nol tərside də 81 də 8dən 0 dəm götürsən bağlanırıq. Bunu saxranırsınız edirik. Faylın adını isə qoyuruq run.vbs. Və budur. Bu görəcəksiniz ki, kompüterə belə bir fayl gəldi. Və hər dəfə biz buna klik edəndə görəcəyik ki, kompüterimiz güclənməyə başlayır. İndi baxın, məsələn mən buna basdım, Panel Proven Nvidia. Bax, bir az gec açır. Amma baxın. Gördüyünüz nəticə çıxdı. Və budur, mən sizə ıı, sağ ol deyirəm. Bu, bu bunu əgər başa düşə bilmədisə, mənim müraciət edə bilərsiz. E-mailim budur. Sağ olun. Gələn görüşlərə qədər.